sebere geçmezden evvel kanala abone olun ve bildiriş zingrafını aktif edin. Videonu maksimum derecede beğenin ki daha çok insan tarafından görülsün. Azərbaycanda toy edənlərin icazə alma qaydası açıqlanıb. Pravda Azın xəbərinə görə Elektron Hökumətin İnkişafı Mərkəzinin Layihə İdarə Etmə Ofisinin müdürü Aynur Qurbanlı bildirib ki, şənliklərin keçirilməsi icazi EGOV AS saytı vasitəsilə təmin olunacaq. Onun sözlərinə görə sahibkar mühür səlahiyyətli şəxs tərəfindən asan imza və ya elektron imza vasitəsilə sistemə daxil olunur. Növbəti mərhələdə isə sahibkar tərəfindən əməkdaşların icazələri daxil olunur. Əməkdaş əmək müqaviləsi ilə çalışdıqda fin nömrəsi, vəzifəsi və icazənin başlama və bitmə vaxtı qeyd olunur. Xidməti müqavilə ilə çalışan əməkdaşlarda isə onun böyün və fin nömrələri qeydiyyata alınır. Tədbirin başlanmasına 5 gün qalmış sahibkarlar tərəfindən tədbir haqqında məlumatlar sayta daxil edilir. Tədbirin keçirildiyi obyekt zalın adı seçilir. Tədbirin başlanma və bitmə saatı qonaqların sayı Nazirlər Kabinetinin müvafiq qərarında göstərilmiş məkan sahibi ilə toy sahibi arasında olan iltizam sənədinin imzalanmış skan versiyası sistemə daxil edilir və yaddaşda saxlanılır. Qeyd edək ki, Nazirlər Kabinetinin qərarına əsasən iyulun 1-dən müəyyən qaydalara əməl etməklə şənlik mərasimlərinin keçirilməsinə icazə verilib.